Azərbaycan Respublikası Baş Nazirinin müavini, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının sədri Əli Həsənovun müvafiq göstərişinə uyğun olaraq narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə və narkomanlığa qarşı mübarizəyə dair 2013-2018-ci illər üçün dövlət proqramının icrası ilə əlaqədar cari ilin sentyabr ayı ərzində narkotiklər və psixotrop maddələrin haqqında həqiqəti öyrənək mövzusunda maarifləndirmə tədbiri keçirilib. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə rayon komissiyası üzvlərinin, Quba rayon icra hakimiyyəti aparatının rəsmilərinin, Quba Gənclər və İdman İdarəsi rəsmisinin, ümumtəhsil məktəblərinin təlim-tərbiyə işləri üzrə direktor müavinlərinin və 10-11-ci sinif şagirdlərinin iştirak etdikləri tədbirdə narkomaniyanın acı fəsadlarından və mübarizə metodlarından bəhs olunub. Dövlət komissiyasının işçi qrupunun böyük referentləri Şahin İsmailov və Raqif Allahverdiyev, Quba rayon icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Hikmət Yasinov cəmiyyətin inkişafını ləngidən, insanların sağlamlığına və mənəviyyatına sarsıdıcı zərbə vuran narkomaniyaya qarşı mübarizənin gücləndirilməsi məqsədi ilə ölkəmizdə həyata keçirilən kompleks tədbirlərdən danışıblar. Bildirilib ki, narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə və narkomanlığa qarşı mübarizənin gücləndirilməsi antinarkotik təbliğat, narkotiklərin qanunsuz dövriyyəsinin və narkomanlığın yayılmasının maarifləndirmə yolu ilə qarşısının alınması, müalicə bərpa sahəsindəki fəaliyyətin müasir dövrün tələblərinə uyğunlaşdırılması, bu sahədə qanunvericiliyin təkmilləşdirilməsi və s. məsələlər xüsusi diqqət mərkəzindədir. Ümumiyyətlə, maarifləndirmə tədbirləri çərçivəsində bizim əsas məqsədimizdən də biri maarifləndirmə tədbirlərin təsirliyin artırılmasıdır. Bununla bağlı biz bir çox layihələr həyata keçirmişik və ən xüsusda regionlarda narkomanlıqla mübarizə sahəsində maarifləndirmə tədbirlərinin aparılması üçün təlimçilərin hazırlanması layihəsi olmuşdur. Eyni bununla paralel olaraq biz yerlərdə təhsil müəssisələrində bu təbliğat işin gücləndirilməsi və paralel olaraq bütün kompleks şəkildə təbliğat işin qurmaqdan ibarətdir. Tədbirdə həmçinin qeyd olunub ki, görülən kompleks tədbirlər nəticəsində 2018-ci ilin 8 ay ərzində narkotiklərlə mübarizə sahəsində hüquq mühafizə orqanları tərəfindən 2356 fakt aşkar edilib. 2 tondan çox müxtəlif növ narkotik vasitələr və psixotrop maddələr müsadirə olunub. Tədbir çərçivəsində Dövlət Komissiyasının işçi qrupu tərəfindən hazırlanan zəruri təbliğat materiallarının iştirakçılara paylanılması təmin olunub.